Sümük xaricdən sümük üstlüyü ilə örtülüdür. Başcıq hissələri epifiz adlanır, orta hissəsi, yəni boş hissəsi diafiz adlanır sümük. Sümük üstlüyü hesabına sümüq qidalanır, mühafizə olunur və eninə böyüyür. Eninə böymək odur ki, daxili tərəflərində hüceyrələr var, onlar bölünüb çoxalırlar. Surətin regenerasiyası da bunun hesabına baş verir. Sümüyün regenerasiyası, məsələn, yıxlanda velosipeddən qırıldı sümüyümüz, sümük hüceylərinin hesabına təzədən bərpə olur. Uzunluqla böymə isə sümükdə başçıqların hesabına baş verir. Onlarda olan hüceyrələrin çoxalması hesabına Yadda saxlayın, qırmızı sümük iliyi bütün sümüklərdə var. Sarı sümük iliyi yalnız və yalnız uzun borulu sümüklərdə olur. Və sarı sümük iliyinin funksiyası ehtiyat qida toplamaqdır, bəzən isə qan yaratmaqdır. Qırmızı sümük iliyinin isə əsas funksiyası qan yaratmaqdır.